Qarabağ bölgəsində yaşayan erməni sakinlərə səslənirik. Siz Azərbaycan bayrağı altında, Azərbaycan konstitusiyası, Azərbaycan qanunları ilə xoşbəxt yaşaya bilərsiniz. Özünüzün, övladlarınızın, gələcək nəsillərinizin taleyini Ermənistanın və onun dəstəklədiyi qanunsuz xunta rejiminin əli ilə zəhərləməyin. Qarabağ sülh, birgə yaşayış, firavanlıq məkanına çevrilməlidir. Bu zona həmişəlik qala bilməz ki, bu dözülməzdir. Biz hələ də evlərimizə qayıda bilmirik. Biz buradan bəyan edirik ki, hər birimiz Müzəffər Ali Başkomandan, Prezident İlham Əliyevə inanırıq. Xocalıya, Xankəndiyə, Xocəvəndə, Ağdərəyə qayıdacağımıza inanırıq. 30 ildən çoxdur ki, bir gün də olsun buna inamımız itməyib. Bugünün böyük həsrəti ilə yaşayırıq.